Pandus nədir və nə üçün lazımdır? Pandus müəssərliyin başlanğıcıdır. Bu sadəcə pilləkənin alternativi deyil, bərabər imkanlara aparan ilk addımdır. Təkərli arabadan istifadə edən şəxslərin binalara, məktəblərə, ictimai yerlərə daxil olması üçün qurulan maili səthdir. Əgər bir binada pandus yoxdursa, o bina əlilliyi olan şəxs üçün qapalı bir dünyadır. Müəssərlik sadəcə əngəlləri aradan qaldırmaq deyil, hər kəsin cəmiyyətin bütün sahələrinə bərabər şəkildə qoşulması üçün imkan yaratmaqdır. Unutmayaq ki, uşaqlar, yaşlılar, zədə alanlar, hər kəs bir gün pandusa ehtiyac duya bilər. Pandusların qurulmasında mütləq beynəlxalq standartlara uyğunluq təmin edilməlidir. Əks halda qurulan pandus funksional deyil və müəssərlik məqsədinə çatmır. Gəlin inklüziv cəmiyyət üçün birlikdə çalışaq.